Hörmətli nümayəndələr, indi isə Assambleyaya müraciət edəcək yüksək səviyyəli qonağımızı salamlamaqdan şərəf hissi duyuram. Zat aliləri, Azərbaycan Respublikasının Prezidenti İlham Heydəroğlu Əliyevə sözü verməkdən məmnunluq hissi keçirirəm. Hörmətli cənab baş direktor, hörmətli tədbir iştirakçıları. İlk növbədə davam etməkdə olan COVID-19 pandemiyası ilə əlaqədar qlobal səhiyyə gündəliyi üçün olduqca çətin bir dönəmdə baş tutan Ümumdünya Səhiyyə Assambleyasının 74-cü sessiyasında çıxış etməklə bağlı dəvətə görə minnətdarlığımı bildirmək istərdim. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının pandemiyaya qarşı qlobal mübarizənin əlaqələndirilməsi də daxil olmaqla qlobal səhiyyə sahəsində idarəçiliklə bağlı aparıcı rolunu və səylərini dəstəkləyir. Pandemiyanın lap ilk günlərindən Azərbaycan COVID-19-un əhaliyə mənfi təsirinin minimuma endirilməsi və vəziyyətin nəzarətdə saxlanılması ilə bağlı praktiki tədbirlər həyata keçirmişdir. Qısa zaman ərzində 13 modul tipli və bir daimi xəstəxana inşa edilmişdi. Ölkədə COVID xəstələrinin müalicəsi üçün müəyyən edilmiş xəstəxana çarpaylarının toplam sayı 10.000-dən artıqdır. Bununla yanaşı, COVID-in mənfi təsirinə məruz qalmış ölkə vətəndaşları və sahibkarlıq subyektlərini dəstəkləmək məqsədi ilə təxminən 2 milyard Amerika Birləşmiş Ştatları dollar həcmində sosial-iqtisadi təşviq paketi təqdim edilmişdi. Ölkəmizdə görülmüş müfəssəl tədbirlər nəticəsində karantin rejimi tədricən yumşaldılmışdır. Biz cari ilin yanvar ayının ortalarından etibarən peyvənd kampaniyasına başlamışıq və artıq 99,94% Sinovac, qalanı isə AstraZeneca və Sputnik olmaqla 2 milyon doza peyvənd istifadə edilmişdir. Bu rəqəm əhalimizin 20%-ni təşkil edir. 18 yaşdan yuxarı olan bütün vətəndaşlar könüllü olaraq peyvənd oluna bilər. Peyvənd olunanlara COVID-19 pasportları təqdim edilir. Biz 2021-ci ilin Səhiyyə İşçiləri ili elan edilməsini alqışlayırıq. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatı ilə olduqca səmərəli əməkdaşlıq edir. Ötən il Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanı pandemiya ilə mübarizə sahəsində nümunəvi ölkə adlandırmışdı. Azərbaycan pandemiyanın öhdəsindən gəlmək üçün həmişə güclü qlobal həmrəyliyin nümayiş etdirilməsinin əhəmiyyətini təbliğ etmişdir. Qoşulma məhrəkatının sədri qismində Azərbaycan bir sıra qlobal təşəbbüslərlə çıxış etmişdir. Bu sırada Qoşulma Məhrəkatının 2020-ci ilin may ayında təşkil edilmiş zirvə toplantısı və 2020-ci ilin dekabr ayında 150-dən artıq dövlətin dəstəyi ilə keçirilmiş BMT Baş Assambleyasının dövlət və hökumət başçıları səviyyəsində xüsusi sessiyasını ayrıca qeyd etmək olar. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon Amerika Birləşmiş Ştatları dolları həcmində könüllü maliyyət töhfəsi etmişdi. Bununla yanaşı, koronavirusla əlaqədar 30-dan artıq ölkəyə humanitar və maliyyə yardımı göstərilmişdi. Azərbaycan bəzi ölkələr tərəfindən ehtiyaclarından bir neçə dəfə artıq peyvənd əldə edilməsini və inkişaf etməkdə olan ölkələri öz əhalisini qorumaq imkanından məhrum etmələrini ictimai şəkildə pisləmişdi. Davam edən peyvənd millətçiliyi və inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında peyvəndlərə çıxışla bağlı getdikcə dərinləşən qeyri-bərabərlik narahatlıq doğurur. Beynəlxalq hesabatlara əsasən, bugünə qədər dünyada mövcud olan peyvənd dozalarının 82% zəngin ölkələr tərəfindən alınmış. Peyvəndlərin yalnız 0,3% az gəlirli ölkələrin payına düşmüşdür. Bu problemin həlli məqsədi ilə Azərbaycan Qoşulma Məhrəkatı adından BMT-nin İnsan Hüquqları Şurasında bütün ölkələrin
peyvəndlərə bərabər və universal çıxışının təmin edilməsi ilə bağlı qətnamə irəli sürmüş və həmin qətnamə cari ilin mart ayında yekdilliklə qəbul edilmişdi. Bu xüsusda biz inkişaf etmiş ölkələri və donor təşkilatlarını inkişaf etməkdə olan xüsusilə ən az inkişaf etmiş ölkələrə dəstək verməyə çağırırıq. Təşəkkür edirəm. Thank you.